Aşıq sənəti xalqımızın mədəni, mənəvi həyatı, dünya görüşü, yaşayış tərzi ilə vəhdət təşkil edərək daim inkişaf edən bir xalq sənətidir. Xalqımızın digər irs nümunələri kimi saz söz sənətimizə də dövlət səviyyəsində diqqət və qayğı göstərilir, bu sənət inkişaf etdirilir və dünya səviyyəsində təbliğ olunur. Bu fikirlər Rəşid Behbudov adına Mahnı Teatrında keçirilən Azərbaycan Aşıqlar Birliyinin 6-cı qurultayında səsləndirilib. Qurultaya giriş sözü ilə Milli Məclisin Mədəniyyət Komitəsinin sədri akademik Rafael Hüseynov açaraq aşıq sənəti haqqında məlumat verdi. Bildirdi ki, Aşıqlar Birliyinin 6-cı qurultayın keçirilməsi əlamətdar hadisədir. Ölkəmizdə aşıq sənətinə dövlət səviyyəsində diqqət və qayğı var. Azərbaycanın 1-ci vitse-prezidenti Mehriban Əliyevanın səyləri nəticəsində aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Sonra qurultayın mandat komissiyasının sədri Elxan Məmmədlinin hesabatı dinlənildi. Mədəniyyət naziri Əbülfəz Qarayev Azərbaycan aşıq sənətinin son illərdəki fəaliyyət istiqamətlərindən danışdı. Vurğuladı ki, bölgələrdəki musiqi məktəblərində də saz sənəti tədris olunur. Bu, aşıq sənətinin gələcək nəsillərə ötürülməsi, qorunmasına, yaşadılmasına hesablanmış addımdır. Əməkdar elm xadimi Məhərrəm Qasımlı rəhbərlik etdiyi qurumun son illərdəki fəaliyyətini diqqətə çatdırdı. Bəstəkarlar İttifaqının sədri, xalq artisti Firəngiz Əlizadə, xalq şairi Nəriman Həsənzadə, filologiya elmləri doktoru Qəzənfər Paşayev və digər çıxış edənlər qurultayın əhəmiyyətindən söz açdılar. Aşıq sənətinin humanitar mədəniyyət strategiyasındakı rolunu vurğuladılar. Qurultayda Məhərrəm Qasımlı səsvermə yolu ilə yenidən Azərbaycan Aşıqlar Birliyinin sədri seçildi. Qeyd edək ki, Azərbaycan Aşıqlar Birliyinin ilk qurultayı 1928-ci ildə keçirilib.